Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Qol TV kanalında Uşaq Ligası həyəcanı davam edir. U13 Ligası keşlər Sumqayıt görüşünü sizlərə təqdim edirik. Gəlin komandaların strategiyatıyla tanış olaq, əvvəlcə qonaq Sumqayıtdan başlayaq. Qapıda 12 Tunar Mehdiyev, 2 Tamirlan İsazadə, 4 Amil Abuşov, 5 Pünhan Kərimov, 3 Nurlan Quluzadə, 7 Tunar Nəmizadə, 8 Emin Süleymanov komandanın kapitanı, 9 Murad Sultanov, 16 Əli İsrafilov, baş məşqçi Azad Mütəllimov. İndi isə meydan sahibi keşlən heyəti belədir. Qapıda 30 Vüsal Əyyubzadə, 3 Elşən Qəmbərli, 5 Ömər Müslümov komandanın kapitanı, 16 Cəmil Səlimov, 4 Rahib Əhmədzadə, 10 Ayxan Hüseynov, 11 Fəqan Mustafayev, 9 Yusif Əliyev, 8 Əli Bayramov, baş məşqçi Elmir Hüseynov. Keşlənin ehtiyat oyuncular skamyası ilə tanış olaq. Qapçı 1 Amin Əskərov, 2 Raul Paşayev, 6 Ramiz Naibli, 12 Kənan İbrahimov, 21 Raul Quluzadə, 13 Əsəd Səfərli. Sumqayıtın ehtiyat oyuncuları skamyası. Qapçı 1 Vüsal Məmmədli, 17 Əli Cəlizadə, 10 Məhəmməd Mirzəyev, 15 Turan Alməmmədzadə, 11 Elgün Həsənov, 18 İlyas Talıbzadə, 6 Nihat Əliyev, 13 Bəxtiyar Bayramov. Keşlənin hücum qurmaq cəhətləri davam edir. Fəqan topla irəliyir, bir qədər geriyə çəkilmək məcburiyyətində qalır, amma top itirilir. Buna baxmayaraq top keşlədə qaldı. Elşən Qəmbərli out atışını yerinə yetirəcək. Kime verdi? İrəliyə doğru ötürmə, lakin Sumqayıt müdafiəsi topu uzaqlaşdırır. Keşlər növbəti hücumuna başlaya bilər, lakin yenidən top itkisinə yol verirlər. İndi Sumqayıt futbolçuları əks hücuma çıxmaq üçün əla bir şans qazandılar. İçəriyə doğru ötürmə yarım. Hörmətli futbol azarkeşləri, bildiyiniz kimi Qol TV kanalının əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də Qol TV-nin daha çox oyun işıqlandırılmasını istəyirsinizsə, bunun üçün kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq görüş haqqında fikirlərinizi şərh bölməsinə. İndi Pünhanı qapçıda üzbəzor, qapçını geri qapıya zərbə indirə bilər. Zərbəsini indirir müdafiəçiyə deyil, amma müdafiəçi əli ilə topun qarşısına kəsib. Bu qırmızı vərəqədir çünki, amma yox. Hakim yalnız penalti 11 metrlik cərimə zərbəsi göstərməklə kifayətlənir. Episodun təkrarı bizə bir daha göstərsələr çox gözəl. Təkrar bir daha təqdim olunur. Pünhan Kərimov sürətlə irəli qapçı irəli çıxdı. Vüsalı da geridə qoydu. Qapıya zərbə indir. Səhv etməz 16 nömrəli Cəlil Səlimovdu. Topun qarşısını kəsdi. Baxırıq. Bəli, əli ilə oynadı. Real qol imkanı idi. Hakim sadəcə şifahi xəbərdarlıq etməklə kifayətləndi. Penaltini kim yerinə yetirəcək? Maraqlıdır, penaltini kim yerinə yetirəcək? Nurlan Quluzadə. Nurlan zərbə indirir qapıya, zərbə və qol! Sumqayıt futbolçuları hesabı açırlar. 11 metrlik cərimə zərbəsini Nurlan Quluzadə dəqiq yerinə yetirdi. Sumqayıtlara hava su kimi lazım olan qol vurulur. Beləliklə, stadiona yığışmış azsaylı futbol sevərlər Sumqayıt sədalar altında futbolçulara öz dəstəklərini göstərdilər. Penalti episodunun təkrarına baxırıq. Nurlan Quluzadə topa yaxınlaşır. Qapçının sol küncünə dəqiq zərbə indirir. Vüsal Əyyubov bu zərbəni tuta bilmir. Keşlər meydanın mərkəzindən top oyuna daxil edəcək. Turnir cədvəlində göstərilir ki, hər iki komandanın artıq 32 xalı var. Əgər görüş bu hesabla başa çatarsa Sumqayıt keşlə ilə xalları bərabərləşdirəcək. Bildiyiniz kimi bu komanda arasında ilk dövrənin görüşü 12-ci tura təsadüf etmişdi. Keşlə 1-0 hesabı ilə həmin görüşdə qələbə qazanmışdı. Vüsal Əyyubov komanda yoldaşlarını irəli səsli, topu yəqin ki qüvvətli zərbə ilə irəli vuracaq. Bəli, belə deyilir, topu irəli vurur. İndi burada Sumqayıtlı müdafiəçilər keşlə altdan topu oyuna daxil edəcək. Görək keşlənin buna cavabı necə olacaq? Fərqi dərhal bərabərləşdirmək olacaqmı? Yoxsa indi əks cuma çıxmaq üçün əla bir şans vardı, amma qapçı Vüsal riskə yol vermədi. Növbət dəfə keşlənin hücumu yarımsı qalır. İndi yox, Sumqayıtlı futbolçulara top itir. İndi qapıya zərbə indirilir. Qapçı Turan Mehdiyev topu ələ keçirir. Topun qapıdan keçməsinə mane olur. Tunar da qüvvətli zərbə ilə irəli vurur.
Kim qarşıladı topu? Keçləri müdafiəçilər. İndi Sumqayıt topu yenidən keçilandı. Qarşılıqlı top itkilər var. Yenidən indi Sumqayıtın hücumunu izləyək. 9 nömrəli futbolçu Murad idi. Muradın zərbəsi top qapıdan bir qədər aralı keçir. Sumqayıt künc zərbəsi ilə topu oyuna daxil edəcək. Keçilərlər topu uzaqlaşdı. Tutunar qapını yoxlamaq qərarına gəldi qapıya zərbə. Amma qapıcı topu əlindən bıraxdı. İkinci cəhddə topu ələ almağı bacarır. Vüsal Əyyubzadə az qala. Keçilərlər künc zərbəsi ilə topu oyuna daxil edəcəklər. Sumqayıtın cərimə meydançasında keçilərin uzaboy futbolçuları var. Hesabı bərabərləşdirmək üçün əla bir şans da var. İçəriyə doğru ötürmə. Sumqayıt müdafiəsi topu uzaqlaşdırır. Yusifin zərbəsi top qapıdan bir qədər aralı keçir. Keçilər bu hücumla qola yaxın oldu. Lakin top qapıdan aralı qapıdan zərbə ilə amma qapıcı topu oyuna daxil etmədi. Müdafiəçi topu İrəli vurdu, keçilərlər dərhal irəli atılırlar, hesabı bərabərləşdirməyə çalışırlar. Top meydanı yox, tərk etmədi, futbolçu topu meydanda saxlamağı bacardı, lakin Sumqayıtdan top meydanı yox. Bəli, hakim ilk hissənin başa çatdığı fiti səsləndirir, qısa fasilədən sonra yenidən birlikləyir. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Keçilər Sumqayıt görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. Sumqayıtın 1-0 üstünlüyü davam edirik. Görüşdə yeganə vurulan qolun məlifi Nurlan Quluzadədə 11 metrlik cərimə zərbəsini dəqiq yerinə yetirdi. İndi görək ikinci hissədə bizləri nə gözləyir? Ümid edək ki, bol qollu bir qarşılaşma. Keçilərlər künc zərbəsi ilə topu oyuna daxil edəcəklər. Ucaboy futbolçuları görür, Rahibdir, Ayxandır, Fəqandır, içəriyə doğru ötürmə, qapıya zərbə. Dəqiq alınmadı, Rahib Əhmədzadə zərbə indirdi, lakin bir qədər dəqiqlik çatmadı. Tunar Mehdizadə qapıdan zərbə ilə indi müdafiədən çıxmağa qərar verdilər. Sumqayıt növbəti hücumuna artıq 16-cı turun 2 görüşü başa çatıb, Neftçi Leon üzərində 2-0 hesablı qələbə qazandı. Fəqan Mustafayev qapıçı özbəz qaldı, qapıya zərbə indirir və qol! Hesab bərabərləşir, amma hakim qolu qeydə almadı. Onun fikrinə görə Fəqan Mustafayev oyundan kənar vəziyyətdədir. Epson təkrarından biz onsuz da heç nə görə bilməyəcək. Fəqan topu qapıdan keçirsə də hakim qolu qeydə almadı. Əslində, hakimin fikrinə görə burada oyundan kənarlı vəziyyət olmasaydı, bizi çox maraqlı qarşılaşma gözləyəcəkdi. Hər halda hələ ki, Sumqayıtın 1-0 üstünlüyü davam edir. Amma keçilərlər istəkli görürlər, ardı arası kəsilməyən hücumlar dururlar. İndi növbəti hücum, amma bu dəfə Tunar Mehdiyev irəli çıxaraq topu ələ keçirir. Günhan Kərimov top uğrunda mübarizə aparır, topu ələ keçirdi. İki rəqibin arasından sıyrıldı. Üçüncünü də geridə qoydu. Divar pası yenidən Günhana, amma indi hakimin fikrinə görə burada qayda pozuntusu var idi. Günhan rəqibinə qarşı köpün oynadı. İndi keçilərlər tələsirlər, topu yəqin qüvvətli zərbə ilə irəli vuracaqlar. Hakim işarəsini verdi. İndi irəliyə doğru ötürmə. İndi Tunar Mehdiyev irəli çıxaraq topu ələ keçirir. Tunar çıxışlarında səhvə yol vermir. Hələ ki uğurla davam etir, qapısından top bıraxmayıb, qüvvətli zərbə ilə topu irəli vurur. Sumqayıtlar necə qapıya zərbə, qapçı Vüsal yerindədir. Hörmətli futbol azarkeşlər, az öncə söhbətim yarımçıq qaldı. U-13 liqasının 2 görüşü başa çatdı. Neftçi Leon üzərində 2-0 hesablı qələbə qazandı. Digər görüş Vətən Sabah arasında oldu. Vətən minimal hesablı 1-0 hesablı qələbə qazandı. İndi keçilərin hücumu davam edəcək, bərabərlik cəhdləri, amma buna baxmayaraq Sumqayıtlar topu ələ keçirsələr də yenidən top itkisinə Ayxanın ötürməsi keçilərin hücumu davam edir. Qapıya zərbə, Tunar topu əlindən bıraxdı. İndi qapıya zərbə alınmadı. Buna baxmayaraq keçilərlər indi Sumqayıt futbolçuları topu uzaqlaşdırırlar. Əks hücum üçün əla bir şans var. Əli Bayramov topu üstündən yox, müdafiəçi burada yaxşı oynadı. Qapıdan zərbə. Sumqayıt fərqi artıra bilərdi, amma keçilərlər bu epizodda yaxşı oynadı. Az öncə qeyd etdiyim kimi ilk dövrənin görüşü keçilərin 1-0 üstünlüyü ilə başa çatmışdı. İndi isə Sumqayıt 1-0 öndədir. İndi Sumqayıtın heyətində dəyişiklik olunacaq. 15 nömrəli oyunçu Tunar
Al-Məmmədzadə meydana daxil olacaq. Kimi yerinə kimi əvəzləyəcək? 9 nömrəli oyunçu Murad Sultanov meydana tərk edir. Keçlərin bərabəri cəhətləri devam edir. Növbəti hücumunu qurmaq istəyirlər. Bu dəfə də Tunar Mehdiyev dərə çıxaraq. Keçlərin hücumu yarımsıq qaldı. İndi keçləri futbolçular yenidən topu ələ keçirilər. Daha bir irəli ötürməyə qapçı irəli çıxır. Bu dəfə də komandasını qollan xilas edir. Sanki müdafiəçi qismində meydanda keçlərin həyətində dəyişik olunur. Fəqan Mustafayev meydana tərk edir. Onun yerinə Raul Quluzadə meydana daxil olur. Ümid edək ki, Raul komandasının bərabərlik qolunu. Sumqayıtın heyətində də dəyişiklik baş verir. Tunar Nəbizadə meydana tərk edir. Onun yerinə kim meydançaya daxil olacaq? Yox, amma Tunar meydana tərk eləmir. Baş məşqçi Azad Mütəllimov başqa futbolçunu yanına çağırır. 2 nömrəli futbolçu Tamirlan İsazadə meydançanı tərk edir. Onun yerinə 10 nömrəli oyunçu Məhəmməd Mirzəyev meydana daxil olur. Artıq görüşün sonlarına yaxınlaşırıq. İndi komanda yoldaşları onu təbrik edir. Növbəti hücumunu qurmağa çalışır. Dərhal da top itkisinə yol verir. Emin gözəl oynadı. Məhəmməd istiqamətində. Məhəmməd kimsə də meydançaya daxil olur. Sürət yığdı amma Türklər demişkən sürəti biraz fazla yığdı. Keçlər müdafiədən çıxdı irəliyə doğru ötürmə. Rahib Əhmədzadə rahibə qarşı kobudluq var. Hakim görüşü dayandırır. Cərimə zərbəsi yerinə yetirəcək. Kifayət qədər təhlükə. Topun gerisində səhv etməmsə 9 nömrəli oyunçu Yusif Əliyev dayanacaq. Birbaşa qapını da yoxlamaq olar. Səhv etmirəm futbolçu solaxaydı. Onun yanında 21 nömrəli oyunçu Raul Quluzadə də var. Belə başa düşürəm ki, futbolçular hansısa ev tapşırığını yerinə yetəcək. Hakim canlı səhətli geriyə çəkdi. Futbolçuya da bildirdi ki, mənim fitimdən sonra topu oyuna daxil edəsən. Beləli hakim fitini səhətləndirir. Ev tapşırığı indi yox, bir qədər uğursuz alındı. Bəlkə də Yusif Əliyev birbaşa qapını yoxlasaydı, daha effektli ola bilərdi. Amma buna baxmayaraq top hələ ki, keçlərlərdə qalıb. Sumqayıtın 1-0 üstünlüyü davam edir. Sumqayıt ötən tur vətəni 4-0 hesabı ilə məğlub etmişdi. Qarabağ isə, üzr istəyirəm, keçlə isə Qarabağ ilə bir-birlik bərabər künc zərbəsi yerinə yetirəcəyə doğru ötürmə. Sumqayıt futbolçuları topu uzaqlaşdırırlar. Sumqayıtın heyətində daha bir dəyişiklik baş verib. Pünhan Kərimov meydançanı tərk edir. Onun yerinə Bəxtiyar Bayramov meydana daxil olur. Turnir cədvəlində vəziyyət belədir. Sabah artıq vətənlə görüşdə bir xal qazandı. 35 xalı var. İndi keçlərlər növbəti hücum. Yusif topu özündə saxlayır. Amma top itkisinə yol verir. Oyundan kənar vəziyyət yoxdur. Görüş davam etdirilir. Out. Outdan keçləri futbolçular topu oyuna daxil edəcəklər. Kim var? İndi ötürmə. Kimi olacaq? İçəriyə doğru ötürmə, qapıya yox, Sumqayıt müdafiəsi topu uzaqlaşdırır. Keçlə növbəti hücumunu qurmaq üçün irə asılacaq, amma ötürmə. Sumqayıtın heyətində daha bir dəyişiklik. Komandanın kapitanı Emin Süleymanov meydançanı tərk edir. Asaylı azar keçlər onu alqışlayırlar. Turnir cədvəlində vəziyyət belədir. Artıq sabahın 35 xalı var, amma Neftçi ilk pillələrini ələ keçirdi. Leon üzərində 2-0 hesablı qələbə qazandı. 36 xalı var. Artıq lider dəyişikliyi baş verdi. 3-cü yerdə Keçlə və Sumqayıtdır. Hərəsinin 32 xalı var. 5-ci yerdə Vətən, 6-da Səbail, 7-də Qarabağ, sonuncu pillənin sahibi isə Leon dindi. Keçlərlər növbəti hücumu qurmağa çalışırdı, amma indi Sumqayıtlılar topu meydançadan çıxarırlar. Və beləliklə görüş başa çatır. Sumqayıt keçirəni 1-0 hesab ilə məğlubiyyətə uğradır. Görüşdə buradan yeganə qolun müəllifi 3 nömrəli oyunçu Nurlan Quluzadədir. Hörmətli futbol azarkeşləri keçirəni bizə ayrılan vaxt burada başa çatdı. Gələn görüşlər edək. Görüşü sizlər üçün mən Heydər Əliyev şərh etdim. Sağ olun, salamat qalın, gələn görüşlər edək.